İndiyə kimi təhsil ocaqlarımızdan sadəcə bir neçəsinin, həm də çox nadir hallarda dünya reytinq siyasına düşməsi ölkəmizdə ali təhsil sahəsindəki çatışmazlıqları üzə çıxaran əsas göstəricilərdəndir. Bakı Dövlət Universiteti, Xəzər Universiteti, Ada Universiteti bəzən bu siyahıda yer alsa da onların adı aşağı pillələrdə qərarlaşıb. Doğrudanmı bizim universitetlərimiz dünyadan hələ çox uzaqdır, yoxsa bu reytinqə düşmək üçün xüsusi kriteriyalar mövcuddur? Universitetlərimiz təhsilin beynəlxalq standartlara cavab verməsi üçün hansı addımları atmalıdır? Bu sualların cevabı Xuraman Əzizovanın süjetində. Son illər dünyada ali təhsil müəssislərinin müxtəlif kateqoriyalar üzrə reytingləri hazırlanması çox populyarlaşıb. Bir sıra beynəlxalq təşkilatlar hər il universitetlərin reytingini tərtib edir. Onlar ali məktəblərdə tədrisin səviyyəsini bir sıra müxtəlif göstəricilərə görə müəyyən edirlər. Bunlardan birini ingilislər, digərini çinlilər əmələ gətirdilər. Şanxay deyirlər ona, təşkilatı Şanxayda meydana çıxdı. Üçüncüsü yenə ingilislər, o da QES deyirlər, ingilislərlə italyanlar, italyan əsilli və ingilislərlə bir yerdə. Əsasən bu dəqiqə dünyada bu üç təşkilat dünya universitetlərini araşdırırlar və oraların ən yaxşı universitetlərinin siyasını verməyə çalışırlar. Burada bir çox indikatorlar mövcuddur. Bu indikatorları biz ümumilikdə aşağıdakı kimi qruplaşdıra bilərik. Bunlardan böyük bir hissəsi gedir universitetlərin imicləri ilə, brendləri ilə əlaqədar olan kriteriyalar. Burada akademiklər arasında reputasiya və eyni zamanda işə götürənlər arasında reputasiya kriteriyalar daxildir. Buna ən çox təsir edən universitetlərin brendlərinin ölkədə və xaricdə necə tanınması buna çox böyük təsir göstərir. Həmçinin reyting cədvəlləri məzunların işlə təmin olunması, beynəlxalq əlaqələr müəllim tələbə nisbəti, elmi nəşrlər, xarici tələbə və müəllimlərin sayı kimi meyarlara görə formalaşdırılır. Bəs Azərbaycanın ali təhsil ocaqları reytinglərdə hansı yerlərdə qərarlaşıb? Hal-hazırda İqtisad Universiteti QS reyting təşkilatının inkişaf etməkdə olan Avropa və Mərkəzi Asiya üzrə regional reytingdə 221-ci yerdə qərarlaşmışdır. Lakin bu reputasiya indekslərinə, reputasiya üzrə kriteriyaya baxdığımız zaman isə biz görəcəyik ki, İqtisad Universiteti işə götürənlər arasında reputasiya indeksinə görə Azərbaycanın birinci, dünyanın isə, region isə ilk yüzdə olan universitetlər arasındadır. QES-də biz Xəzər Universiteti 700 dünyanın yaxşı universiteti siyasına düşdü. Yaxşı 50-ni keçməyən dünyanın 150 ən yaxşı universiteti. Və Xəzər Universiteti orada bu regiondan yeganə universitetidir, düşdü ora gənc universitetdir. Sovet dövründə universitetlərimizin dünyaca məşhur məzunları vardı. Elmi tədqiqat işlərinə diqqət də bir başqa idi. Bəs niyə universitetlərimiz bu reputasiyanı qoruyub saxlaya bilmədi və ya beynəlxalq reyting cədvəllərində heç də ürək açan sıralarda deyirlər? Azərbaycanda zəif olan nöqtə elmin keyfiyyətidir. Elmi araşdırmalar zəiflədi. Çünki Sovetlər dağılandan sonra elmi araşdırmalar çox zəiflədi. İndi bir dirçəliş var. İndi çünki gedirlər bir xarici ölkələrlə əlaqə yeni nəsil yetişir. Amma Sovet dövründə olan o güclü elm, güclü alimlər, onlar yaşlaşdı, yeniləri az yetişdi. Müəllimlərin müəyyən vaxtları olmalıdır ki, o vaxtda elmi araşdırmalar etsinlər. Ancaq təəssüf sizə bildirmək istəyirəm ki, elmi araşdırma etməyə kifayət qədər vaxtları olmur. Çünki müəllimə verilən aylıq məvacib kifayət qədər azdır və müəllim də bu səbəbdən dərs yükünü biraz daha çox götürür ki, istədiyi məvacibi universitetdən alıb ailəsini dolandıra bilsin. Hazırda Azərbaycanın cəmi 7 universiteti nüfuzlu reyting cədvəlinə düşə bilib. Bunlardan biri də artıq 3 tədris planının beynəlxalq akkreditasiyasını əldə edən Azərbaycan Tibb Universitetidir. Artıq dünyanın 100-ə yaxın universitetlə bizim memorandumlarımız vardır. Elm, təhsil, əməkdaşlıq istiqamətləri müxtəlif ola bilər. Mədəniyyət və s. istiqamətlər üzrə artıq əməkdaşlıq aparılır. Həm də bu beynəlxalq reytinglərin ən vacib meyarlarından biri də universitetdə oxuyan əcnəbi tələbələrin yerli tələbələrə olan nisbətidir. Bu istiqamətdə götürəndə Azərbaycan Tibb Universiteti ölkədə lider universitetdir, açıq deyim. Bizdə hal-hazırda dünyanın 40 ölkəsindən 2500-ə yaxın əcnəbi tələbə təhsil alır. Bəs ali təhsil müəssislərimizin reyting cədvəllərində layiqli yer tutması üçün hazırda hansı işlər görülür?
Elə ötən il QS-lə 6 universitetimizin müqaviləsi var və Məhz Təhsil Nazirliyinin belə deyə, birbaşa təşəbbüsü və rəhbərliyi ilə bu müqavilələr imzalanıb və QS şirkəti həmin universitetlərdə reytingin artırılması ilə bağlı müxtəlif seminarlar, tədbirlər və onlara məsləhət xidmətlərini həyata keçirir. Aşağı-yuxarı eyni deməli müqavilə bizim bir neçə universitetimizin Times Higher Education-lə də var. Reyting şirkətləri ilə aparılan işlər eyni zamanda alimlərimizin beynəlxalq nüfuzlu jurnallarda məqalələrinin sayının artması ona imkan verəcək ki, yaxın illərdə Azərbaycan universitetlərinin daha bir neçəsini reyting cədvəllərində görək. Neçənci yerdə görəcəyimizi isə yəqin ki, hamımız bilirik, amma inanmaq istəyirik ki, ali təhsilimiz tədricən yuxarı pillələri də fəth edəcək.